ਚਾਰ ਹਿੱਸਾ ਦੇ ਦਿਆ ਵਸੀਲਾ ਕਿਸ਼ਨਲਰਿੰਜਾ ਅੱਲਾ ਰਹਿਮਤ ਇਲਾਸਨ ਮਰਹੂਮ ਕਲਿਆਰ ਗਰਬਾਵ ਉਸਮਾਨ ਸਰਵਲੀ ਕਦਰ ਨਿਸ਼ਾ ਯੋਲਦਸ਼ਤਾ ਕੁਰਮਾਨੀ ਬਿਰ ਮਜਲਿਸਤਾ ਅਸ਼ਕਲਾਰ ਓਕੁਯਾ keçirən bir vaxtında məclisdən sonra Əliyar müəllim mənə bir məktub verdi. Adətən bizim Borçalıda da işlədiyimə görə Azərbaycanın çox yerlərində böyük qardaşa lələ deyərlər. Elə də biz böyük qardaşa lələ deyirik. Dedi, aşıq qardaş, bu məktubu verirəm sənə, şeirdir. Vətən torpağına səfərə gedən varsa başqa iki də yolum çıxır. Bu gəldiyim oylaqlar, gəldiyim oylaqlar, qaynar bulaqlar, vaxan paylar. Bu gözəlliklər heç də bu gündə mənim yaşımın indi belə bir dolğun vaxtında yenə o yerlər məndən yad deyil, gözümün önündədir həmişə. Sizin sazınızın, sözünüzün təsiri altında qədər qəhərləndim, elə bax bu qələmi alma al, indi burada çizmə qara edəm. Amma fikrinə elə bir şey gəlməsin ki, mən Əliyar Qarabağlı özünü şair deyə qələmə verir, yox da qalış. Ömrə ehtibar yoxdur, mən elə bu şeirimi verirəm, əgər xoşunuza gəlsə, yerinə gələndə, yeri gələndə, vaxtı qədəsi gələndə, toylarda, məclislərdə, yer içəndə, bir mənim adımı da yad eləyəcək. Mən bu sözdən çox qəhərləndim, dedim lələ, axı sən niyə elə dedin, o bizim müqəddəs borcumuzdur. Çatdırmaqdan özümə böyük bir borç bilirəm. Həm də qardaşın qardaşa verdiyi o sözə əməl eləmiş olaram. Qoy onun ruhsat olsun və sizin keçənlərinizə sən onunla rəhmət eləsin. Yaylağında dəyəş
çadır kurmuşam, daşlarında vardır izim baş keçi. Başlansın söhbetin sazın başı.